İran dəstəkli Husilər Yəmənin paytaxtı Sena şəhərindəki Türk şəhidləri abidəsini söküblər. Videoda Husi döyüşçülərin İsrail prezidenti Herzog'un Türkiyəyə səfərinə əsəbləşdiyi və tənqid etdiyi eşidilir. Abidənin yerləşdiyi kompleksdə 1-ci Dünya Müharibəsi zamanı Yəməndə həyatını itirən Osmanlı əskərlərinin məzarları yerləşir. Abidə Osmanlı İmperatorluğunun Yəməndə 4 əsrə yaxın davam etmiş mövcudluğunun və bölgədə həyatını itirən Türk əskərlərinin xatirəsinin rəmzi hesab edilirdi. عادوا بيستقبل الرئيس الإسرائيلي ما هذا عادوا بيستقبل الرئيس الإسرائيلي أردوغان لعنة الله عليه ومن يتولى هذا أيوة يقول عادوا بيستقبل هذا في شيء أحسن من من العمارة الدكتور ودي على حقنا ما ترى اللقاح عليه